Rusya Federal Təşkilatı elinde olan məlumata görə eğer səngərlər hərbi hissələrin daxilində qalırsa demək ki hücum hazırlanır həmin bazalara. Yox, ermənilər çöldə hazırlıq edirsə yenə də onları blokada mühasirə almaq sistemləridir. Mütləq şəkildə Amerika Rusiyanın cavabını Ermənistanda verməyə çalışır. Və bu da sizin çox gözəl verdiyiniz sual. Gümrüdə yerləşən hərbi bazanın likvidasiya olunması ilə tamamlanacaq. Və bunun sonraki fəsadları çox olacaq. Amma əsas gedişat Ermənistan bütün dünyaya göstərməlidir ki, mən döyüşkən bir millətim. Hamıdan pul yığmaqla deyil ki, bir ildə pul yığır. Bu pulları yerinə qoymalıdır. Və o Rusiyaya qarşı bir addım ataraq qərbin rəğbətini yerində yerinə yetirməlidir. Siyasi düşüncələrlə, çıxışlarla, pafslı şeylərlə deyil, addım atmalıdır. Rusiyaya qarşı addım atmalıdır və bunun da içində Azərbaycana qarşı addım atmalıdır ki, o verilən milyonları ordu qurulur. Hal-hazırda 7 dənə baza var, təlimlər keçirilir, silahlar gətirilir. Bəs bu səngərlərə gələcəklər de onlar, həm istər Azərbaycanın Cənubi Qafqazın bütünlüyündəki hissiyə. Və bu da Paşinyan bilir ki, onun vəzifədən getməsi həm də Rusiyanın marağındadır. Və bu da idarə etmə həmin o gümrük bazasında olan Rusiya Federal Təhlükəsizlik Xidmətinin tapşırığıdır ki, öz təhlükəsizliyini qorumaq üçün Paşinyan kimi, Qriqoryan kimi adamları, yəni maneəsini dəf etsinlər.